Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bu videonu məktəbə qədər hazırlaşan, işə qəbul hazırlaşan tərbiyəçilərimiz üçün çəkirəm hər birindən çox sayla baxmayaraq YouTube videolarında da yerləşdirirəm. Yenidə mənə suallar ünvanlayırlar. Müəllimə bəs bu link keçə bilərikmi və ya şəxsiyyətin inkişaf formalaşdırılması keçə bilərikmi? Və ya bax burdakı müəyyən mövzuları Time dərsliyənin mövzularından sual verirlər ki, təbii ki, bu mövzuların məktəbə qədərlə heç bir aidiyyəti yoxdur. Yəni siz bunları oxumaqla təbii ki, məktəbə qədərin metodikası hissəsində 20 saatlıq hissəsində, nə də ixtisas hissəsində heç bir müvəffəqiyyət tələb edə bilmərsiz. Çünki buları kimə keçirəm? Təbii ki, əziz miqcanlara keçirəm. Yəni miqtlərin proqramıdır. Ona görə də bax, burada gördüyünüz heç bir mövzu sizə aid deyil. Aydın oldu? Bax, ə, ən çox da sual verirlər şəxsiyyətin inkişafı, formalaşdırılması, müəllim və ya sinifin effektiv idarə edilməsi. Bax bu nəzəriyyələr, təbii ki, Piaget və Vygotskinin müəyyən bir nüansda adı çəkilə bilər. Amma bu o demək deyil ki, yəni Piaget, Vygotski sizin qabla düşəcək. Xeyr. Müəyyən Piagetin 2 mərhələsi, belə deyim, siz məlumat əldə edə bilərsiniz. Qalan mərhələlər şagirdlər üçündü və siz 1-6 yaş uşaqları öyrənməlisiniz. Sizin şagirdlərlə heç bir əlaqəniz yoxdur. Şagird metodikası, şagird o cümlədən psixologiyası, pedaqoqikası, hamısı, yəni fən kurikulumları üzrə müəllimlərin işə qəbulunda istifadə olunur. Aydın oldu? Uğurlar müəllimlər, yəni biləsiniz, həddindən artıq çox sual ünvanladığı üçün çəkmək qərarına gəldim. Uğurlar hər birinizə.